ədxalq rəssamı Mikayıl Abdullayevdən gedir. Bəli, rənglərin poeziyasını yaradan sənətkar deyirlər ona. Xalq rəssamı Mikayıl Abdullayev. O bütün yaradıcı həyatını Azərbaycan təbiətinin, onun qəhrəman insanlarının, tarixin şanlı səhifələrinin vəsfinə həsr edib. Təsviri sənətimizin inkişafında mühüm xidmətləri olan bu böyük sənətkarın boyakarlıq və qrafika janrında yaratdığı əsərlər incəsənətimizin çox qiymətli səhifələrini təşkil edir. Dünyanın bir çox ölkələrinin muzeylərində dəyərli eksponat kimi saxlanılan Mikayıl Abdullayev yaradıcılığının nümunələri milli mədəniyyətimizin əsl təbliğatçısıdır. Bu əsərlərdə Azərbaycanın əsrarəngiz təbiəti var. Milli mənəvi dəyərlərimiz sənətkarlıqla bu tablolarda qorunub saxlanılır. Onun yaratdığı portretlər qaleriyasında məşhur sənət adamlarının çox qiymətli rəsimləri var. Fırça ustasının axşam tablosu rəssamın özünün də etiraf etdiyi kimi ən əlamətdar və məzmunlu lövhələrdən biridir. Bu əsəri yaradarkən rəssamın cəmi 26 yaşı var idi. Burada Qarabağ milli geyimlərində təsvir edilən Azərbaycan qadınlarının surəti mənalı və gözəldir. Mikayıl Abdullayevin əsərləri dünyanın müxtəlif muzey, qaleriya və şəxsi kolleksiyalarında saxlanılır.